Salam, dəyərli şagirdlər. Kimyəvi rabitə və oksidləşmə dərəcəsi mövzusundan video dərsimizə başlayıq. İnşallah bu video dərsimizdə biz aşağıdakı alt başlıqları öyrənəcəyik: Kimyəvi rabitə nədir? Metal ion və hidrogen rabitəsi, kovalent rabitənin əmələ gəlmə mexanizmi, kovalent rabitənin növləri, kovalent rabitənin xassələri, hibridləşmə, karbonda hibridləşmə, molekulun polarlığı, kristal qəvəsinin tipləri və oksidləşmə dərəcəsi. İlk öncə kimyəvi rabitə özü nədir? Gəlin ona baxaq. Kimyəvi rabitə molekulda atomları bir-birinə bağlayan qüvvədir. Yəni məsələn, baxın H3PO4. Bu bir molekuldur və bu molekulun içərisində hidrogeni, fosforu və oksigeni bir-birinə bağlayan qüvvə kimyəvi rabitədir. Bunları bir arada saxlayan qüvvə kimyəvi rabitədir. Kimyəvi rabitə valent elektronlarının sayəsində əmələ gəlir valent elektronu nədir? Atomun xarici elektron təbəqəsindəki elektronlar valent elektronları adlanırdı. Dəyərləşənlər, kimyəvi rabitənin biz 3 növünü qeyd eləyəcəyik. Birincisi ion rabitə, ikincisi metal rabitəsi, üçüncüsi kovalent rabitə. Bunlar kimyəvi rabitə növləridir. Eyni zamanda 4-cü hidrogen rabitəsi də var. Hidrogen rabitədə fiziki rabitədir. Yəni molekulları bir-birinə bağlayan qüvvədir. Dərsdə biz e, niyə molekullar bir-birinə bağlanırlar, necə olur, bağlanır? İnşallah onu az sonra mexanizmlərlə izah eləyəcəyik. İlk öncə metal, ion və hidrogen rabitələrinə baxaq. Metal rabitəsi necə olacaq? Metal rabitə Əziz şagirdlər, metal rabitəsi birinci yaddaqda qalsın ki, bizə e, testlərdə metal rabitəsini seç, desələr və ya aşağıdakı antma dairə metal rabitəsi var, desələr, bəsit halda metalları görsəz, məsələn, natrium, ferium, deyək, kalsium, bəsit halda görsəz və ya onların ərintiləri var. Məsələn, deyək ki, polad, e, sorum, çuqum vəsər. Baxın, bunları bizə versələr suqun ha. Bunları versələr bizə bilin ki, burada metal rabitəsindən söhbət gedir. Metalın yanında hər hansı bir qeyri-metal qoysalar artıq bu metal rabitəsi deyil. Məsələn, bizim üçün yazsaydılar natrium xlor. Burada metal rabitəsi yoxdur. Biz metalı sərbəst halda, bəhsit halda olarsa, metal rabitəsi əmələ gətirər deyirik. Dəyərli şəxslər, metal rabitəsi necə əmələ gəlir? Belə təsəvvür eləyin, metallar həddən ziyada ürəyi açıqdırlar. Onlar bəldəy elektronlarından ıı, sanki beziblər elektronları verməyə bir adam axtardılar. Deyək ki, bunların nüvəsi, buda onun ətrafında hərəkət edən elektronları. Baxın, bir neçə metal atomu qeyd edək. Təsəvvür edin, bir metala böyüdü baxırıq da. Metal parçasıdır, buna böyüdü baxırıq. Görürük metal atomlarıdır və metal atomları nüvələri mərkəzdə elektronlar da onun ətrafında hərəkət edir. Baxın bu elektronları o qədər ürəyə açıqlar ki, elektronlar verirlər, ki, kim istəyir götürsün. Bu elektron ki, elək ki çıxdı metaldan, metalın özü müsbət yüklənmiş olur metal atomu. Atomdan metal ionuna keçid elədi. Həmçinin deyək ki, bunda da metal atomundan metal ionuna keçid oldu. Həmçinin bunda da metal atomundan metal ionuna keçid oldu. Beləliklə Baxın bu elektronlar sanki metal ionlarını bir-birinə tikmiş olur. Bu elektronlar sərbəst sürətdə başlayacaq gəzməyə, baxın bu aralıqlarda və bu ionları bir-birinə sanki tikir. Metal rabitəsi budur. Sonra keçək bəs e, ion rabitə və e, hidrogen rabitəsi necədir? İon rabitə necə olacaq? İon rabitə İon rabitə birincisi bizdə testlərdə əgər sualçılarsa bizdən metal dan ion rabitəsini seçin. Yalnızda qalsın metal və qeyri-metal olmalıdır. Hökman. Metal, hə, bu arada metalın əvəzinə NH4 də ola bilər. Və qeyri-metal. Yəni ya metalla qeyri-metal birləşsin, ya da NH4 ilə hər hansı qeyri-metal birləşsin. Qeyri-metal. Yəni nə demək istəyirəm? Baxın təsəvvür edin natrium xlorid Burda ion rabitəsi var. Çünki natrium metaldır, xlor da qeyri-metaldır və ya NH4 xlor. NH4 metallı sanki əvəz edəcək burda. Xlor da qeyri-metaldır. Bunlarda hidro daha sonra ion rabitəsi var. Hökmən var. Dəqiqcətlər necə olur ion rabitəsi yaranır? Mən bir dənə məsələn natrium xlorid misalında deyim sizə. Yəni çünki natrium ümumiyyətlə rabitə əmələ gəlmə zamanı Atomlar çalışırlar ki, öz elektron sonluğunu təsilsiz qazlara oxşatsınlar. Çünki təsilsiz qazların elektron sonluğu kimi elektron sonluğu olmaq atomun çox rahat bir vəziyyətidir. Atom belə deyə də atomlar bir bir növ özlərini bacardığı qədər ona oxşatmağa çalışırlar. Təsilsiz qazlardan heliumun elektron sonluğu qurtaracaq 1s2. Baxın, buna deyirlər dublet dublet. Bir də var, digər təhsilsiz qazlar. Digər təhsilsiz qazların elektron sonluğu ns2 np6 qurtarır. 2-nə 6-nı toplayırıq, 8 eləyirik. Buna deyirlər oktet. Deməli, atomların böyük əksəriyyəti ya oktet olmağa çalışırlar. Çox kiçik bir qismində var ki, onlarda dublet olmağa çalışırlar. Nə demək idi bu oktet və dublet? Təsəvvür edin natriuma diqqətli, natrium 11-ci elementdir. 1s2 2s2 2p6 3s1. Deməli natrium e, baxır ki, mənim bir dənə xarici olan bu elektronum əgər olmazsa idi, mən də təssiz qazlara oxşaya bilərdim deyir. Baxın 2s2 2p6 var. Ona görə də natrium meyllidi ki, kimə gəldə o həmin o bir dənə elektronu versin və canını qurtarsın. İndi xullara baxaq. Xlor 17-ci elementdir. 1s2 2s2 2p6 3s2 3p6 3p5. Baxın, dəyər şərhdarlar, bu hissəyə fikir verin. Xlor da baxır ki, bir dənə yərməyim elektronum olsaydı, əməlli başda oktetim olardı. Mən də təhsiz qazlara oxşuyardım. Hə, bunlar ki bir-birindən xəbər tutdular. Yəni natriumdan xlor. Dildirlər, gə belə elə. Natrium deyir, qardaş, sən elektron axtarırsan. Mən də elektronlu kiməsə vermək istəyirəm. Gə belə eləyəm. Mən bu elektronu verim sənə. Sən e, oktet ol, mən də öz aşağı təbəqəmdə olan bu oktetə qoşulmuş olum. Axı ah, orada eşitlap yaxşı və belə eləyirlər. Natrium öz elektronunu verir. Yəni əvvəl e, deyək ki 11 elektronlu idi. İndi çevrilib olur 10 elektronlu. Yəni olacaq baxın müsbət. 1s2 2s2 2p6. Daha 11 yox, 10 elektron olacaq. Xlor bəs necə olacaq? Xlor 1 elektron natriumdan aldığına görə mənfi yüklənmiş olacaq. Olacaq 1s2 2s2 2p6 3s2 3p6. Baxın, həm natrium öz oktetinə qovuşdu, həm də xlor öz oktetinə qovuşdu. Və nəticədə natrium xlor adlı bir Maddə yarandı. Deməli natrium öz elektronun tamamını elə verdi xlora. Natrium müsbət, xlorsa mənfi yükləndi. Buların arasında yaranan bu rabitə də bu əlaqə də adlandırıldı ion rabitəsi. Çünki 2 dənə ionun arasında yaranmışdı bu rabitə. Dəyərli şagirdlər, keçək hidrogen rabitəsi görəy nədir? Hidrogen rabitəsi rabitəsidir. Ha. Hə. Baxın, hidrogen rabitəsinin olması üçün təbii ki, hidrogenin olması şərtdir və bir də fon elementlərindən heç olmasa birinin olması şərtdir. Yəni flor, oksigen və ya azotdan heç olmasa biri olmalıdır hökmən və hidrogen olmalıdır. Eee və hidrogen rabitəsini 3 nöqtə ilə göstərirlər baxın 3 nöqtə ilə göstərirlər və hidrogen rabitəsi çox zəif rabitədir. Yəni deyək ki, kovalent rabitəninə, metal rabitəninə, ion rabitəninə miqayisədə dəhşətli dərəcədə zəif rabitədir. Bunu fiziki rabitə adlandırırlar, çünki fiziki hadisələr zamanı bunu qırmaq mümkündür. Məsələn belə deyim, hidrogen rabitəsini biz əgər suyu qaynadırıqsa, biz hidrogen rabitəsini qırmış oluruq. Əslində normalda suyun maye halda olmasına səbəb hidrogen rabitəsidir. Ya yəni, normal hidrojen abtəsi baxıb keçildi. Çox zəif rabitədir. Amma maddənin xassələrinə əməli dərəcə təsir edəcək. Məsələn, e, testdə də belə bir sual düşürdü ki, deyək ki, niyə görə kükürlən e, oksigen? İkisi də 6-cı qrupun əsas yarımqrup elementləridir, amma hidrogenlə kükürdün əmələ gətirdiyi birləşmə qaz halındadır. Oksigenlə kükürdün əmələ gətirdiyi birləşməsə maye, daha sonra oksigenlə e, hidrogenin əmələ gətirdiyi birləşməsə mayi haldadır. Yəni su mayi haldadır, H2S qazdır. Səbəb nədir? Niyə belə olur? Çünki H2O-da hidrogen rabitəsi var. Ona görə onu mayi halda saxlayır. Deməli, dəyərli şagirdlər, yadınızda qalsın ki, hidrogen rabitəsi o halda mümkündür ki, maddə mayi və ya bərk halda olsun. Yəni qaz halda hidrogen rabitəsi olmaz. Hətta suda belə qaz halda hidrogen rabitəsi yoxdur. Hidrogen rabitəsi ya maddə bərk halda olanda olur ya da maye halda olanda olur. Hidrogen rabitəsi məsələn H2O molekulunda ola bilər. Təbii ki, maye və ya bərk haldadsa. Sonra H florda ola bilər. Yenə də maye və ya bərk haldadsa. Sonra NH3-də ola bilər. Yenə də maye və ya bərk haldadsa. Məsələn su molekulunda olan hidrogen rabitəsi baxın bu şəkildə olacaq. Deyək ki, hidrogen, oksigen, hidrogen H2O-nu bu şəkildə yazdıq. Hidrogen, oksigen, hidrogen. Baxın, buna birinci molekul, buna ikinci molekul deyək. Birinci molekulun oksigeni ilə ikinci molekulun hidrogeni arasında yaranır. Həmçində ikinci molekulun oksigeni ilə birinci molekulun hidrogeni arasında yaranır. Baxın, bu 3 nöqtə ilə göstərilir hidrogen rabitəsi. Ee, Ayıq qeyd etdiyim kimi maddənin əməli başdı, fizika xəssənin əməli başdı, təsir eləyəcə. Ərimə və qaynama temperaturu əməli başdı, təsir eləyəcə. Yəni nə qədər hidrogen rabitəsi artıqsa, maddənin ərimə və qaynama temperaturu da o qədər artıq olur. İnşallah siz gələcəyində öyrənəcəksiz spirtləri, karbon turşuları ki, bunlarda da hidrogen rabitəsi var. Növbəti söhbətimizə keçək.